Əməkdar artist Zühre Abdullayeva xəstəxana yerləşdirilib. Big Az xəbər verir ki, revmatizmadan əziyyət çəkən sənətçi son günlər 32 çəki itirərək tanınmaz hala düşüb. Hacı Nuran sosial media hesabında Zühre Abdullayeva ilə fotolarını paylaşaraq bildirib ki, ifaçı xəstəxanaya yerləşdirilib. Həmin fotoları təqdim edirik. Allah şəfa versin. Xalq artisti Vaqif Əsədovun nəvəsi Emil dünyasını dəyişib. Bu barədə Oxu24.com Gənc Tamaşaçılar Teatrından məlumat verilib. Bildirilib ki, xalq artistinin nəvəsi Emil Əsədov Ukraynada təhsil alırmış. Gənc Tamaşaçılar Teatrının rəhbərliyi və bütün kollektiv adından dərin hüzünlə başsağlığı verib. Axşam Az xəbər verir ki, mərhumun heç bir xəstəliyi olmayıb. Gənc Tamaşaçılar Teatrının mətbuat xidmətindən verilən məlumata görə Emil qəfildən vəfat edib. Mərhum Ukraynada təhsil alırmış. Qeyd edək ki, ötən ilin oktyabrında Vaqif Əsədovun oğlu Oqtay dünyasını dəyişib. Allah rəhmət eləsin.